Mənim oğlum bugünkü gündə sağ olsaydı, mən heç buralarda nə gəzirdim? İndi öz evimizin altında sakitcə dolanırdıq. Mənim oğlum qoçaq idi, Yaşıl Bazarda harva çəkib öz fəhləliyinlə həm məni saxlayırdı, həm də özü tələbə idi oxuyub. Öz başını da özündə oxudacı idi. Bunlar kimin şəkillərdir? Bunlar gedib verən şəhidlərin şəkillərdir. Kim çəkib onları? Mən çəkmişəm. Oğlum şəhid olandan sonra 33 gün onu tapa bilmədik. 30 elə bildim əsir düşüb. Mən bütün dəli olmuşdum. Kadrlarda gördüyünüz xanım Əliyeva Səhər 2-ci Qarabağ Savaşında Şuşa Xankəndi uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olmuş Əlizadə Şamxalın anasıdır. Səhər xanım bildirib ki, oğlunun 40 mərasiminə az qalmış şəhidin atası Əliyev Əvəz və Gədəbəy rayon notarial kontorunun işçisi İsmailova Telli və başqa notarius işçiləri ilə birgə Səhər xanıma İlham Əliyev bizə 11 min manat pul verəcək, əgər bu sənədə qol çəksən adı ilə bir sənədi imzalatdırıblar. Səhər xanım iddia edir ki, çox xəstə olduğundan, həm də ağır itkisi olduğundan qol çəkdiyi sənədin nə haqda olduğunu bilməyib. Çəkiliş zamanı biz də sənədə baxdıq. Sənədin nə foto şəkli, nə də xanımın imzasını gördük. Ancaq sənəddə bildirilir ki, Əliyeva Səhər oğlu Əlizadə Şamxal Əvəzoğlunun mirasından imtina edir və bu barədə heç bir vaxt məhkəmədə iddia qaldırmayacağını bildirib. Qadının savadsızlığından sui-istifadə edərək və mövcud vəziyyətdən yararlanaraq şəhid anasına bu qədər aldatmaq nə dərəcədə doğrudur? Ən dəhşətlisi də budur ki, şəhid atası Əliyev Əvəz Yaşad Fondunun şəhid ailəsinə təqdim etdiyi 11 min manatı şəhidin bacısı Əliyev Aytacın dediyi kimi ata bu pulu yüngül və arzuladığı həyat tərzinə özü də məqsədsiz şəkildə israf edir. Nə yazıq ki, şəhid anası gözü yollarda oğlunun gələcəyini xəyal etsə də, hüquq mühafizə orqanlarına, rəsmi qurumlara ana müraciət edərək öz haqqını tələb edir və bu sənədin nə dərəcədə doğru olub-olmamasının araşdırmasını istəyir. Biz də şəhid anası Əliyeva Səhərin aldadılması haqqında dediklərini çəkib sizə təqdim edirik. 4 uşaq anasıyam. Mənim 3 qızım, 1 oğlum var. Bax, bu oğlum 2-ci Qarabağ müharibəsində şəhid olub. Tələbə, universitetin tələbəsi, Bakı Avrasiya Universitetinin İqtisadiyyat Fakültəsinin tələbəsi, özü də Qazax Dövlət Sosial İqtisadi Fakültəsinin də kollecini o qutarmışdı, o həmən universitetə də təzə qəbul olmuşdu, 3 gün idi. Ödəşini də ödədi də getdi həmən Qarabağ müharibəsinə. Bir ay Gəncədə Seyfəli poligonda oldu. Noyabrın 26-sında məni çağırdı ki, ay mama, gəl görüşək, məni Füzuliyə biz aparırlar. Mən də getdim, görüşdüm. Mən gedəndən görüşdən bir 10 gün sonra eşitdim ki, oğlum Şuşa kəndi istiqamətində şəhid olub. 44 günlük Vətən müharibəsinin ən ağır döyüşü Şuşada olub. Mən sonra oğlum şəhid olandan sonra 33 gün onu tapa bilmədik. 30 elə bildim əsir düşüb. Mən bütün dəli olmuşdum. 33 gündən sonra mənim oğlumu gətirdilər. Çoban kənd qəbristanlığında dəfin elədik dekabrın 11-də. Ondan sonra mənim qara günlərim başladı. Bizə hər tərəfdən dövlət yardım elədi. Birinci Mehriban Əliyeva fondundan pul ayrıldı bizə. Sonra İlham Əliyev Yaşad fondu tərəfindən. Bax, bu oğlumun 40-ı çıxmamış. Mənə yoldaşım, bir də Gədəbəy rayonu notariusunun işçiləri saxta sənəd imzaladılar. Oğlumun
axırıncı adnalığını verib yenicə evə yığışmışdıq. Evimiz dar olduğuna görə, putqada yaşadığımıza görə meçiddə eysan verirdik həmişə, düz 40-ına qədər. Axırıncı adnalığında yoldaşım gəldi, saat 9-11 araları olar idi. Dedi ki, əyninizi geyinin, paltarınızı Saratovka bir sənət var, ona qol çəkməliyik. Soruşdum, nə sənəti? Dedi, İlham Əliyev bizə 11 min manat pul vəsaiti verəcək. Gedək, ona qol çəkək, gələk. Dedim, nə olub ki, o birer niyə Mehriban Əliyevə gətirdi, evdə çəkdik günüzü. Bu gecənin gün ortası biz harə edik başqa kəndə. Maşın gəldi, mindik, getdik. Böyük qızın da yanımda idi. İnan, çilənin günü yanvarın 15-i 14-dü. Eşiyə çıxmaq mümkün deyil. Söyüqdən qarda. Gəldik, Saratovqa çatdıq. Bir ağ maşın idi, bir uzun paltolu kişi. Boğazına da şarip dolamışdı. Saxladı, telefon ışığını saldılar. Həmən orada mənə qol çəkdirdilər. Bir iki yerə, nə bilim. Çıxdıq gəldi evə. Sonra bax bir ayda mən bildim ki, bu Samuqdan ev veriləndən sonra notariusdan icradan bildirdilər ki, Səhər xanım əmlakdan imtina eləyib. Biz mən də şoka düşdüm ki, görəsən nə imtinadı bu? Hə, öyrənəndə gördük ki, həmin budur. Bax Telli İsmailova, bir də onun oğlu Fürüdün, bir də yoldaşım əvəz dələduzluq eləyib, mənə saxta sənədə qol çəkdiriblər. Mənim axılın başında olmam vaxtı ağlayıb gəlmişim, gözüm tor görür, mənim savadsızlığımdan istifadə eləyiblər, oxumadan. Elə, mənə bax, notariusda bu sənədə qol çəkdiriblər. Mənim şikayətim İsmailova Telli İsa qızı, Gədəbəy rayonu keçmiş notariusun reis böyüyü, bir də onun oğlu Fürüdün, orada notariusun işçiləri, bir də mənim Əliyev və Kamil oğlu yoldaşım. Dələduzluq eləyib mənə şəhid anasına bu boyda hürmətsizlik olarmı? Qol yazdırıblar, nə imzaladıblar, heç bilmirəm Allah haqqı. Mənim xəbərim olmuyor, bax bu yazılığından. Heç mənə notariusun işçiləri deyir ki, orada şəkil olmalıdır, yanında şahitçi olmalıdır. Kiməsə deyilməlidir, heç kimə nə deyilməyib, nə eləməyib. Mənim xəbərim olmadan, bax bu saxta sənədi mənim adıma düzəldiblər. Mən savadsızlığımla, oğlum həmən o ərəfələrdə mənim kürəyimin dalından alov qalxırdı Allah haqqı. Gözlərim tor görür, bax günü büyündə. Mən bu boyda şəhidin anasına, başına pislik olarmı? Axı bütün Azərbaycan xalqı, bütün şəhid ailələrinin, analarının, bacılarının arxasında dayanıb. Mənim oğlum bugünkü gündə sağ olsaydı, mən heç buralarda nə gəzirdim? İndi öz evimizin altında sakitcə dolanırdı. Mənim oğlum qoçaq idi, Yaşıl Bazarda harva çəkib öz fəhləliyi ilə həm məni saxlayırdı, həm də özü tələbə idi oxuyub. Öz başsını da özündə oxudacı idi. Yoldaşım Samuq rayonunda verilən evin haçarını alıb bizə zəng elə dedi ki... Kim vermişdi o evi sizə? Nə evi idi? Şəhidə aid olan evi Prezident İlham Əliyev Samuq rayonu Seyidlər kəndində qazilərə və şəhid ailələrinə ev verilib. Həmən evi də alıb... Sizin övladınıza da? Bəli, Şamxan, mənim oğluma da. Verilən evi yoldaşım alıb haçarı da qoyub cibinə, bizi də evə buraxmır. Bax, bu sənədə görə. Orada mənə dedilər ki, sən bütün əmlakınla, savadsızlığınla istifadə edibsin, nə tərisə qol çəkibsin, bax ona. Sonra mən stresə düşdüm, mənim yoldaşım mənim başıma hər cür oyun gətirdi, məni döydü, kapital banka apardı, qol çəkdirdi, maşın qırılıb deyilən. Yaşad fonda biz verilən pulu getdi, Mercedes maşın aldı. Elə bir 4 polis gətirdi, bir də onu gətirənlər. Mən də qol çəkdim o da, pulu götürdü, saat 12-1 arası olar idi, Vita zəng elədi Saratovka. Gəldi Sumqayıtın bazarından Mercedes markalı, maşın aldı, getdi. Maşını aşırdı 8 mart günü. Sonra gəldi, məni döydü, pul qutarmışdı. Gedik kapital bankdan kredit götürək. Müşahidə verilən mənə 250 manatdan 100, 115 manatın onu kreditinə verilən. Bax, günü büyündü, hələ 2 ildə veriləcək. Nə qədər kredit çəkilib oradan? 3000 manat, 3500. Yaşad fondu bizə 15000 pul verdi. Bax, bu dəqiqənin özündə mənim oğlumun navisi yarımçıq qalıb, Şamxalın. Onun üstə gətirilən əkililər kubika bağlanır. Onun qırağında raşotka yoxdur, nə onun adına boyda pulun qabağında bir ehsan bulağı yoxdur. Mən Əliyevə Aytat, Gədəbəy rayonunun Çobankənd kəndindənəm. Şəhid Əlizadə Şamxalın bacısıyam. Mənim qardaşım 2-ci Qarabağ müharibəsində 8 noyabr günü Şuşaxankənd istiqamətində gedən döyüşlərdə qəhrəmancasına şəhid oldu. 3 medalı var. Və hazırda onun nəşi Çobankənd qəbristanlığında dəfn edilibdir. Qardaşımdan sonra atam bizə dövlət tərəfindən verilən bütün imtiyazlardan istifadə elədi.
onun şəhid adından istifadə edib bütün ürəyindəki arzuları həyata keçirdi. İçki içdi, maşın aldı, küçə qadınlarınla gəzdi və s. və ilaxır və bunu başqa TV-lər çəkdi, işıqlandırdı. Amma bunun üstündən artıq bir il keçib və mənim atam əvvəlki kimi yenə öz hərəkətlərindən geri qalmır. Qardaşım şəhid olduqdan sonra anama işgəncələr verdi, anam stresə düşdü. Ona dəfələrlə dirəndi ki, gedək kredit götürək. Ona 3500 manat məbləğində gedib Rayon Kapital Bankından kredit götürdü və hazırda biz o krediti ödəyirik. İndən sonra da 2 il biz kredit ödəmək məcburiyyətindəyik. Anam yay ayları ərzində xəstəliyə tutuldu. Xeyriyyəçi Kamil Zeynalı ona kömək elədi. Anam Milan Kolojiya Mərkəzində müalicə aldı və hazırda da orada müalicələri davam edir. Onun müalicələrində Kamil Zeynalı və Onkolojiya Mərkəzinin böyük təşəbbüsü oldu və mən onların hər birinə buradan təşəkkürümü bildirirəm. Hazırda anam gördüyünüz kimi onkoloji xəstədir və gördüyünüz bu dərmanlarla, ximiyalarla, şüa terapiyalarla anam əvvəlki, az da olsa əvvəlki sağlamlığına qayıtdı. Qardaşımın il mərasimini verdikdən sonra atam yaşat fondu verdiyi pulla 15 min manatla özünə Mercedes markalı maşını almışdı. Qardaşımın ilindən sonra həmin maşını təmir elədi və başladı əvvəlki kimi yeni içki içməyə, bizə zülm eləməyə. Axırıncı dəfə mart ayının 29-cu günü bizlə evdə yenə söz söhbət yarandı. Bizə dedi ki, gedib yenə kredit götürək. Biz atamın axırıncı elədiyi hərəkətlərə qarşı çıxdıq, gecə ilə evdən qaçdıq Bakıya gəldik və hazırda Bakıda qalırıq. Qardaşım evimizdən gələndən bəli. Qardaşım biz Bakıya gəldikdən bir ay sonra atam aprelin 19-cu günü şəhid ailələr və qazilər üçün verilən evi öz başına gedib açarını alıb cibinə qoyub. Biz bizə bunu Gədəbəydən Gədəbəyrayon İcra Hakimiyyətindən bildirdilər. Biz məhdəl qaldıq ki, anamın imzası olmadan o evi necə verə bilərlər. Sonra bizə oradan bildirdilər ki, güya ki, mənim anam atama davernus verib. Biz Bakıdan yollandıq rayona. Rayona gedəndə bunun davernusu yox, bir ərizə olduğunu müəyyən edildi. Ərizədə güya ki, anam ərizədə yazıbdı ki, mən 8 noyabr 2020-ci ildə şəhid olmuş Əlizadə Şamxalın ölümündən sonra ona verilən bütün imtiyazlardan imtina edirəm və gələcəkdə bununla bağlı məhkəmə müraciət eləməyəcəm. Halbuki mənim anam, qardaşımın 40-ı çıxmamış, ümumiyyətcə heç pulun, varın gözü görünməyən bir vaxtında atam və notarüsün işçiləri əlbir olub, anama bir sənətə qol çəkdiriblər. Gecə vaxtı saat 10-11 araları olarmış. Mən də evdəydim, amma böyük bacım anamla gəlmişdi. Gəliblər Qıraq kənddə bir maşının üstündə notarüsün işçisi anama qol çəkdirib. Nə orada anama izah eləməyibdi ki, bu sənət nə deməkdir, nə də atam ona deməyibdi ki, sən hansı sənədə qol çəkirsən. Yəni, atam və notarüsün işçiləri anama aldadaraq onu bütün hər şeydən məhrum ediblər. İndi anam və mən Bakıda qalmışıq. Nə gedəcək bir evimiz var, nə də bizə heç kəs yardım eləmir. O, bizə bildirdilər ki, həmin sənədi heç cürə geri qaytarmaq mümkün deyil. Mən hər kəsdən xahiş eləyirəm. Bizim həmin sənədi imtina ərizəsini geri ləğv eləsinlər və biz öz evimizdə, qardaşım şəhid olandan sonra bizə verilən evdə gedib indən sonra xoşbəxt olmasaq da rahat yaşaya bilək və mən öz xəstə anamı orada baxa biləm. Mənim qardaşım ona görə şəhid olmadı ki, mən şəhid olandan sonra atam içki içsin, maşın alsın, yad qadınları mən şəhid olandan sonra verilən evə gətirsin, salsın. Mənim qardaşım bizim uğrumuzda, vətən uğrunda şəhid oldu. Amma mənim atamın elədikləri heç də şəhid atası adına layiq ediləcək bir şey deyildi. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.